Taşdı qayalı dağların, arası daş veysəllidir. Ürəyimizin, qəlbimizin yarası daş veysəllidir. İşğalını yada salın, varlığından ləzzət alın. Bax, bu boyda Cəbrailin parası daş veysəllidir. Danışmayım uzun uzun, mən söylüyüm, siz də yozun. Xəstə düşən ruhumuzun şafası daş veysəllidir. Sağ ol, şair. Sahibi sözümüzün, vətən, torpaq özümüzün, səttar deyər gözümüzün, qarası daş veysəllidir. Sağ ol, şair. Sağ ol. Sağ ol. Sağ ol.